İstəyirsiniz Rəşadla deyim təkbətək, amma yenə bizlərdə ədavət olmaz. Düz deyirsən, nə cür ədavət eləyək? İlkinin toyunda cinayət olmaz. Bu Bakıdan nə qədər söz deyən var, heç birində bir də rəvayət olmaz. Namiq bir də Rəşad yazsa rəvayət, səninkindən əsər əlamət olmaz. Səninkindən əsər əlamət olmaz. İnşallah bir dənə rəvayət yazarsan, məni sevən bu qədər cəmaət olmaz. Rəvayətin nöş yazım səndən sonra. Məndə dosta qarşı siyasət olmaz. Məndə dosta qarşı siyasət olmaz. Mən o rəvayəti elə yazmışam, 100 dənə yazsam da kifayət olmaz. 100 dənə yazsam da kifayət olmaz. Mən yuxu görsəm də mənim yuxularım gizgici yuxulardan ibarət olmaz. Kim ki qəbul eyləmir ustadları, onda heç vaxt düz istiqamət olmaz. Mənim haçandan olmusan ustadım, bunu deyən insanda ləyaqət olmaz. Ləyaqətdən zaddan söhbət eyləmə, mən qorxuram canın səlamət olmaz. Laf nədən söhbət eyləyim səninlə, sən tərəfdən məndə xəsarət olmaz. Bariqa yox meşrə gedib gəlginən, saqqal saxlamaqla ibadət olmaz. Hey dicinən sən bariqa mal belə, yenə də söz və sübut dəlalət olmaz. Ola bilər ki, yaxşı şair olarsan, Rəşad səndən adam nəhayət olmaz. Mal nədir mən Kərbəlaya getmişəm, sən kimlə qismət o ziyarət olmaz. Sən hansı ki ziyarətə gedərsən, sən öl həmən pirdə kəramət olmaz. İmam yerinə kəramətsiz deyirsən, bunu deyən kafirdə xəcalət olmaz. Seydə murdar sözünü deyirsən necə, bizdən şərafətli nəcabət olmaz. Sən deyənlər vozduq olar ay Rəşad, mən deyən qədər də nəqarət olmaz. Seydə lağ eləyər buna əl çalarsız, nə bunda nə sizdə ədalət olmaz. Nə bunda nə sizdə ədalət olmaz.